Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Atam Laçın deyə bu fani dünyadan köçdü. Atamın Laçınla bağlı çox arzuları, xatirələri vardı. Yadımdadır, bir gün mənim yanımda ondan soruşdular ki, Laçın işğaldan azad edilsə, nə dersən? O demişdi ki, bilmirəm, bəlkə də sevincimdən o qədər oxuyaram ki, səsim batar. Oxu24.com xəbər verir ki, bu sözləri Kült Az açıqlamasında əməkdar artist Məhəbbət Kazımovun oğlu Rəşid Kazımov deyib. O bildirib ki, bugünə qədər 18 may tarixi bütün Laçınlılar üçün ən kədərli gün idi. Bugün şükür ki, təkcə Laçın yox, bütün ərazilərimiz işğaldan azad edilib. Sevinirəm, çünki artıq vətən həsrəti çəkməcəyik. İşğalın acı, kədərli günləri geridə qalıb. Müzəffər ordumuz, Ali Başkomandanımız bizə bu tarixi qələbəni Laçınımızı bəxş etdi. İşğal zamanı həlak olan analarımız, bacılarımız, oğullarımızın qisası alındı.